Azərbaycan ordusunun zabiti Vasif Heydarov bizim değerli, gururlu şəhidimiz. Ruhu şad olsun. Ben onu demək istərdim ki, 44 günlük vətən müharibəsində Vasif və Vasifin qardaşı xüsusi əziyyətləri, zəhmətləri olubdur. Hansı ki 44 günlük vətən müharibəsində iki qardaş, hər ikisi zabit kimi döyüşüblər. Zabit kimi iştirak ediblər. Və Vasif qardaşımız şəhadətə ucaldı. Ruhu şad olsun. Mən dəyərli atam, Nazim ata. Vasifin şəhadəti qəmli, kədərli, dərdli olsa da, amma mən onu deyərdim ki, Azərbaycan Respublikasında hər atanın evladı, iki evladı zabit kimi vətənə xidmət etməyib. Vətən keşiyində, döyüşlərdə iştirak etməyib. Bu sizə qismət olubdur, sizin ailəyə qismət olubdur. Vasif qardaşımız şəhadətə ucalsa da, amma bir qəhrəman qardaşımız kimi qalıb. Onun üçün həmişə qürurlu olun, onun üçün həmişə dayaqlı olun, özünüzü möhkəm tutun. Vasif qardaşımızın bir oğlu evladı Azərbaycan xalqına əmanət olaraq qaldı. Allah ruhunu şad eləsin. Çox danışmaq olar, amma həqiqətən də çox çətindir. Uzun ataların, anaların qarşısında danışmaq. Amma biz bir vətəndaş olaraq həmişə şəhidlərimizi yad edib ziyarət etməliyik. Ata-anaların yanında olmalıyıq, onlara dəstək olmalıyıq. Ölkə rəhbərimiz də dəfələrdən desə ki, istər məmurlar, istər vətəndaşlar həmişə şəhid ailəsinin yanında olsun, onlara dəyər versin. Biz də bir vətəndaş kimi əlimizdən gələni etməyə çalışırıq hər zaman. Hər zaman ailənin yanında olmağa çalışırıq, özümüzü qorxusuq. Ruhu şad olsun. Allah səbir dözüm versin həmişə sizə. Vasif bizim qəhrəmanımızdır. Qəhrəmanımız olaraq da qalacaqdır. Bizim yaddaşımızda, xatirələrimizdə. Allah ruhunu şad olsun. Buyurun Batı. Allah sabır versin. Allah cami şəhidlərimize yerini cennet eylesin. Ruhları şad olsun. Cəm şəhidlərimizin ruhları şad olsun. Size de çok minnettarım bugünkü çətin günde bizi tək qoymursunuz. Çok sağ olun. Hər birinizə minnettarım. Bugün biz burada Turan Şəhid Ailələr Birliyi olarak Vasif balamızın ildönüm mərasimində valideynlərin yanında olaq, tərzine şərik olaq. Mənəvi dayaq olaq, mənəvi dəstək olaq onlara, ailəyə. Ailələrə başqa nə lazımdır? Başqa heç nə lazım deyil. Mənəvi dəstək lazımdır. Yanlarında olmaq lazımdır, tərzine şərik olmaq lazımdır. Bu evlatlar elə bir evlatlar olurlar ki, Azərbaycan tarixində neçə illərdən bəri istə-istə parçalanmış, işğal olunmuş torpaqları neçə illərdən bəri vətən haray edilsə də onun köməyinə dadına çatan olmamışdır, eləyə bilməmişlər. Neçə illərdir bu kafirlər himayədarların sayəsində xalqımızı yola vəziyyətlərə salmış, gəncələr vermiş, torpaqlarımızı hissə-hissə əlimizdən almışlar. Bu evlatlar bizi bu vəziyyətdən çıxartdılar. Ölkələr içində ölkəmiz tanındı, qarib ölkə kimi. Onlar 20-ci ildə Ali Başkomandan daxili xarici siyasətini dəstəkləyərək onun ətrafında birləşdirib dəmir yumruq əməliyyatına başladılar. Kafirlərin başını əzdilər. Nəhayət ki, Azərbaycan 70 ildə qopardılmış Qarabağ deyilən bir statuslu vilayət var idi. Bunu nəhayət ki, Azərbaycan elədi. Qarabağ Azərbaycanın oldu, statuslular oldu. Hansı ki, evlatların sayəsində. Bunu dəfələrlə Ali Başkomandanın çıxışımıza etiraf edir ki, bu qələbəni bizə qazandıran bu gənc yetişmiş nəsil gənclər
asker ve zabitlerimiz oldu. Şu hansılar ki onlar birbaşa hücum əməliyyatlarında özləri bilirdiler ki onlar hücum əməliyyatındadılar, canlarından keçtiler. Tamam, buyurun Təmin bəy. 1987-ci ilin son aylarından başlayarak müasir müstəqil Azərbaycan dövlətinin qurucusu və banisi dünya miqyaslı şəxs xadim Sovet dövlətinin rəhbərliyində təmsil olunmuş Heydər Əliyevin siyasi bürodan kənarlaşdırılmasından sonra, yəni 1964-cü 87-ci ilə qədərki dövrdə ermənilərin Qarabağın Azərbaycandan ayrılaraq Ermənistana birləşdirilməsinin qarşısını kəsmiş və bu istiqamətdə onların həyata keçirdiyi ideoloji siyasi mübarizənin qarşısında dayanmış Heydər Əliyevin ölkə rəhbərliyindən kənarlaşdırdıqdan sonra ermənilərin 1988-ci ildən başlayaraq 2024-cü illər arasında böyük Ermənistan yaratmaq məqsədi ilə Azərbaycana qarşı və onun xalqına qarşı həyata keçirdikləri təcavüz, işğal, soyqırımı, etnik təmizləmə siyasətinin nəticəsi olaraq Azərbaycanın ərazi bütövlüyünün sülhün təmin edilməsi istiqamətində gedən müharibələrdə, sərhəd boyu ərazilərdə, anti-terror tədbirlərində, 2-ci Qarabağ müharibəsində qəhrəmanlıq, igidlik, cəsurluq, döyüşkənlik nümayiş etdirərək cəbhə xəttində düşmənin məhv edilməsi istiqamətində döyüş tapşırıqları yerinə yetirərkən şücaət nümayiş etdirmiş və Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrimiz Ali Baş Komandanı Cənab İlham Əliyevin siyasətinə dəstək ifadə edərək onun komandanlığı ilə döyüşməkdən yürüş keçirərək ən yüksək zirvəni fəth etmiş, hər bir şəhidimizə o cümlədən bugün ilk bölümünə toplaşdığımız şəhid leytenant Vasif Nazim oğlu Heydərova Allah rəhmət eləsin. Xüsusi olaraq qeyd eləmək lazımdır ki, şəhid leytenant Vasif Nazim oğlu Heydərov kimi minlərlə qəhrəman igid oğullarımız, şəhidlərimiz ən yüksək zirvəni fəth etmiş qəhrəmanlarımız Azərbaycanın 21-ci əsr tarixini, zəfər tarixini yazmaqla tariximizə adları qızıl hərflərlə yazılmışdır. Hər bir şəhidimiz Azərbaycanın milli sərvəti olmaqla Azərbaycan xalqının, dünya Azərbaycanlılarının, Türk dünyasının, tərəqqipərvər bəşəriyyətin və dünyada Azərbaycana dəstək verən ölkələrin qürurunu özünə qaytarmışdır. Yəni 10 milyondan çox əhalisi Azərbaycan Respublikasının, dünyada yaşayan 50 milyondan çox Azərbaycanlının və bütövlükdə 350 milyondan çox Türk dünyasının, tərəqqipərvər bəşəriyyətin başına ucalıq bəxş etmişdir və eyni zamanda Ermənistan Respublikasının təcavüzkar siyasətini darmadağın etməklə yanaşı, Ermənistan Respublikasına hərbi siyasi dəstəyini və ideoloji dəstəyini, maliyyə dəstəyini ifadə edən beynəlxalq erməni lobbilərini, erməni pərəst dövlətlərin anti-Azərbaycan siyasətinə bir dəfəlik son qoymuşlar. Yəni, bütün bu məsələlərin həll edilməsində şəhidlik zirvəsini fəth etmiş hər bir oğlumuzun xüsusi xidmətləri var. O cümlədən Vasif Nazim oğlu Heydərovun. Vasif Nazim oğlu Heydərov həyatının elə bir dövründə dünyaya gəlmişdir ki, Azərbaycan xalqının artıq ən çətin məqamlarında, ən çətin günlərində vətənpərvər ruhda böyümüş, inkişaf etmiş gənclərimizdən biri olaraq hərbi peşədə xidməti özünə əsas peşə olaraq seçmişdir ki, həqiqətən ermənilərin Azərbaycan xalqına qarşı həyata keçirdiyi işğal siyasəti ilə barışmır. Ona görə də müdrik rəhbərimiz Heydər Əliyevin hələ çox böyük uzaq görənliklə 1971-ci ildən etibarən
bu günümüzü görür və düşünülmüş kimi müasir müstəqil Azərbaycan dövlətinin hərbi quruculuğunun əsaslarını qoymaq məqsədi ilə müasir Azərbaycan üçün hərbi kadrların hazırlanması məqsədi ilə totalitar kommunist rejimi şəraitində çox da böyük çətinliklərin baş verməsinə baxmayaraq, Sovet dövlətinin təzyiqlərinə baxmayaraq, Azərbaycanda qrup yaratdığı hərbi liseydə təhsil almağı yaşına məqsəd qoymuş və hərbi liseyi çox böyük uğurla başa vurduqdan sonra ali hərbi məktəbi bitirmişdir və quru qoşunlarında Azərbaycanın əsas döyüşkən ordu qruplaşmasında xidmətə başlamış və eyni zamanda müasir dövrümüz üçün çox böyük əhəmiyyət kəsb edən və uzun müddət davam edən 30 il işğal altında olan Qarabağ torpağının işğaldan azad edilməsi üçün və eyni zamanda Qarabağın işğalını təsdiq edən Birləşmiş Millətlər Təşkilatı Tərtəşi Şurasının 4 qətnaməsinin 28 ildən artıq bir müddətdə icra edilməməsinin səbəbləri dərindən dərk edərək bu qətnamələrin Azərbaycan Prezidenti Silahlı Qüvvələrimiz Ali Baş Komandanı Cənab İlham Əliyev komandanlığı ilə icra etmək məqsədi ilə başlanmış 2-ci Qarabağ müharibəsində çox böyük qəhrəmanlıq döyüşlərində qələbəyə görə eyni zamanda bir sıra orda medallarla təltif etmişdir. Yəni onun qəhrəmanlığı heç vaxt yaddan çıxmamışdır. Və müdrik rəhbərimiz Azərbaycan dövlətinin qurucusu barəsi qeyd etmişdir ki, şəhid abidələri Azərbaycanın ən əzəmətli abidəsidir. Bu abidələr daim ziyarət edilməlidir. Buyurun ata sizdə sözünüz benim. Ben Zərdəb rayon şəhidi Abbas Ağa, baş leytenant Abbas Ağa qardaşım valideyniyəm. Mənim oğlum Vasif Heydərovla silahdaş olublar. Eyni istiqamətdə. Müharibənin ilk günü sırf cəbhəni yaran bu oğlanlar. Həmlə şəhidləri. Hələ yarısı yoxdur. Bu oğlanlar Qarabağın açılmaz qapısını açdılar. Şuşaya gedən qapını bunlar açdı. Kim nə deyir bilmirəm. Ben özüm canlı şahidəm orada, ilk gündən orada olmuşam. 38 gün o cəbhədə oturmuşam, orada oturmuşam. Füzuli istiqamətindən elə bir səth vardı ki, oranı qeyri-mümkün idi yarmaq, bunlar yardı. İndi adları heç yerdə çəkilməsə də, amma həmlə taboru sırf Abdurrahmanlı istiqamətindən girib Seyid Əhmədlidə elə bir istehkamları vardı ermənilərin. 85-ci ildə qoyulmuşdu. Beton sədd idi. Seyid Əhmədli cəmaatında anlatmışdılar ki, İrandan təhlükə var ona görə. Amma öz bizə qoyulubmuş o tələ. O səddi yarmaq qeyri-mümkün idi. Bu uşaqlar oranı yardı, geriləmə vermədi. Qırıldılar, geriləmə vermədilər. Yəni, bunlar eyni istiqamətdə, eyni giriblər, mənim uşağımdır, bunlardır, hamısı. İndi şəhid olan oldu, qazi olan oldu, qılçı kəsilən, nə bilim, hərəsi bir vəziyyətə düşdü. Yəni, mənim dediyim odur ki, Qarabağın demək olar ki, ilk qapısını bunlar açdı. Bax, bu həmlə tabanı. Allah bütün şəhidlərimizə Allah rəhmət eləsin. Hamısının qabağında baş əydi. Hərə bir istiqamətdən gedib, bəli. Murovdan gedənlər haracan getdilər, orada qəhrəmanlıq olur. Hər bir şəhidin özünün qəhrəmanlığı. Yəni Füzuli istiqamətindən ora elə bir yerdir ki, oranı 5 barmağım kimi tanıdığım yerdir. Ora çox çətin bir səhvdir. Bunlar girdi, bunlar da 38 girmək mümkün deyilmiş, girmək mümkün deyilmiş. Şəhidlərimiz oluyor. Orada çox ağır səhvdir. Qalib gəldik. Allah hamısının ruhunu şad eləsin. Hər tərəfdən su qovşandan da gedildi, hər tərəfdən gedildi. Yəni belə o tərəfdən ora alınmaz bir yer idi, çox çətin yer idi ora. Bunlar geriləmə vermədilər, getdilər. Hamısının qabağında baş əyirəm, Allah bütün şəhidlərimizə qəni rəhmət eləsin. Bu gün həqiqətən də bütövləşdi Azərbaycanımız.
Yəni bu gündən beləki nəsilə Allah Teala qismət eləməsin o müharibə. Amin inşallah. Allah səbrinizi versin. Yeni yetmə nəsillərimizi, gələcək körpələrimizə Allahın yazığı gəlsin. Biz onsuz da çəkdiyimizi çəkirik, hamı bilir. Allah hamısına rəhmət etsin. Buyurun ata. Bütün şəhidlərimizin yeri cənnət məkanı olsun, ruhları şad olsun. Allah bütün ataları, anaları səbir versin. Amin inşallah. Bütün şəhidlərimizin ruhu şad olsun. Bax, bu 4000 şəhid, 6000'e kimi qazimiz, 10.000'e kimi qazimiz. Allah qazilərimizi can sağlık, əsgərlərimizi var eləsin. Şəhidlərimizin ruhu şad olsun. Allah hali baş komandamız olsun. Amin inşallah. Vasifin simasında bütün şəhidlərimizin maqamı ucadan uzaq olsun, yerləri cənnət olsun. Allah bütün şəhidlərimizin məkanını cənnət eləsin. Bütün şəhidlərimiz qəhrəmandır. Hamısının məkanı cənnət olsun. Şəhidlərimiz Allah rəhmət eləsin, yerləri cənnət olsun. Amin inşallah. Mən də onu əlavə eləmək istəyirəm, hamı danışdı. Biz analar üçün çox çətindir, həqiqətən çətindir evladın yoxluğu. Amma bir dənə təsəlli yerimiz oldu ki, biz şəhid ailələri olaraq hamımızı, ataların da, anaların da, bacıların da, evladların da bir dənə təsəllimiz oldu ki, bizim evladlarımız xüsusi bir amal uğrunda şəhid olublar, torpaqlarımızı qorumaq üçün. İlham qardaş bayaq dediyi kimi, Vasif Gil gedəndən sonra mən həmişə deyirəm ki, Vasif Gil orada şəhid olandan sonra da öz silahlarını yerə qoymadılar. Öz cəsədlərindən onlar torpağı qorudular. Allah hamımıza səbir versin. Nə deyim? Ancaq səbir arzulayıram ki, bir də bunların uşaqların heç birinin haqqı yerdə qalmasın. Bizim təsəlli yerimiz odur. Təsəllimiz odur ki, onların adı anılır, onlar ziyarət olunur. Bu da bizim təsəllimizdir. Yenə deyirəm, hamımıza Allah səbir versin, gələn ayaqlarınız ağrımasın. Bugün mənim evladımı ziyarətə gələnlər, onun adını anıb, vaxtlarını buraya sərf edənlər, hamımızdan Allah razı olsun. Çox-çox minnətdarıq sizə, yanınızda olduğunuz üçün. Sağ olun.